15 Mart buraxılış imtahana düşmüş 85-ci sualın izahına baxacağıq. Burada deyil ki, Aqil boş daxila birinci gün bir dənə 50 qəpiklik, 2 dənə 20 qəpiklik və 3 dənə də 10 qəpiklik metal pul atıb. Növbəti günlər isə hərəsinin sayını bir dənə artırıb. Yəni 50 qəpiklik də bir dənə artırdı, 20-ni də bir dənə artırıb, 10 qəpiklik də bir dənə artırıb. Və mən bunu silsilə yoluna yazsam, birinci gün A1 yazacağam. Birinci günə deməli bir dənə 50 qəpiklik 1 vurulsun 0,50. Üzərinə gəlinsin 2 dənə 20 qəpiklik 2 vurulsun 0,20. Üzərinə gəlinsin 3 dənə də 10 qəpiklik 3 vurulsun 0,10 yazacağam və cavab eləyəcək 1 manat 20 qəpik. Yəni ümumilikdə birinci gün 1 manat 20 qəpik pul atıb. Növbəti günlər isə artıq atdığı pulu da D ilə işarə edəcəm. Yəni hər gün əlavə pullar atıbdı. Bir dənə 50 qəpik atıbdı. Üzərinə gəlinsin bir dənə də əlavə 20 qəpiklik pul atıb. Bir dənə də 10 qəpiklik pul əlavə atıbdı və bunlar ümumilikdə eləyir 80 qəpik. Yəni hər gün 80 qəpik əlavə pul atırmış. Bu da D-imizdir. Və SN-imiz də deyir ki, cavab 48 manat alınsın sonda. Və mən SN-in düsturundan SN bərabərdir 2A1 üzərinə gəlinsin D vurulsun N-1 bölünsün 2 vurulsun N düsturundan N-i buradan tapa bilərəm ki, neçə gündən sonra 48 manat pul eləyər. Yəni yazıram ki, 2 vurulsun A1-imiz tapmışıq 1.2-dir. Yəni 1.20 ya da 1.2 yaza bilərik. Üzərinə gəlinsin D-imiz 0.8-dir. Vurulsun N-1-ə və bölünsün 2 vurulsun N cavab alınmalıdır 48. Buradan hər tərəfi 2-yə vursaq alınacaq. 2-ni də 1,2-yə vuranda alınır 2,4. Üzərinə gəlinsin 0,8-i də mötərəziyə vurub atsaq 0,8 N çıxılsın 0,8 vurulsun N bərabər olmalıdır 48 də 2-yə vuranda 96-ya. Və burada da 2,4-dən 0,8-i çıxanda alınacaq deməli 1,6 üzərinə gəlinsin 0,8 N vurulsun N bərabərdir 96-ya. Hər tərəfi də 0,8-ə bölsəm alınacaq 2 üzərinə gəlinsin 1 N vurulsun N bərabərdir 96-nı da 0,8-ə böldükdə cavab eləyəcək deməli 120. Yəni cavab 120 alınmalıdır. Yəni burada da N-in yerinə 10 qoysaq, yaxud da ki vurub atsaq olacaq N kvadratı üstə gəlin 2N çıx 120 bərabərdir 0-a. Hasilə 120 cəmi mənfi 2 olan ədəd tapacaq. Yəni N1 ilə N2-ni toplayanda mənfi 2 almalıyıq. N1 ilə də N2-ni vuranda cavab mənfi 120 almalıyıq. Və buradan da taparıq ki, N1-imiz biri mənfi 12-dir. N2-miz də 10-a bərabərdir. Və burada da gün olduğuna görə biz günü 10 gün götürərək. Yəni cavab 10 olacaq.